Bugün vətəndaş Cavid Sərbəliyev 1993-cü ildən bəri əziyyət çəkdiyi xəstəliklə bağlı lazım olan dərmanlar və müalicə ilə təmin olunmadığını bildirərək Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi qarşısında təkadamlıq aksiya keçirib. Vətəndaşın sözlərinə görə bu ilin fevral ayından etibarən onun 50-lik müavinəti verilmir və tibbi təminatı da o zaman dayandırılıb. Cavid Sərbəliyev qeyd edir ki, məsələ ilə bağlı Milli Məclisə ünvanladığı sorğudan sonra Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə çağırılıb və qəbul üçün ondan COVID-19 virusu əleyhinə peyvənd pasportu tələb edilib. Lakin o xəstəliyi səbəbilə vaksin edilə bilməz. Daha ətraflı video reportajda. Bulqar psoriaz xəstəliyindən əziyyət çəkirəm. 93-cü ildən xəstəxanalarda yatıram. Deməli, fevral ayında mənim əliliyim kəsilib. Plus da üstəlik mənim dərmanlarım verilmir, müalicəyə götürülmür. Məni incidirlər burada. Sahil Babayevla Zahar Əliyev məni incidir. 3 gün, 5 gün bundan da qabaq icbari tibbi sığortanın qarşısında aksiya keçirmiş. Hələ prezidentə də müraciət eləmişəm. Yenə də xeyri tapılmayıb. Heç nə müalicə çağırıblar, nə əlilimi bərpa eləyiblər. İndi deməli, mənə məktub gəlib. Milli Məclisdən göndəriblər bura. Mən özüm bloger olduğuma görə sorğu göndərmişəm Milli Məclisə. Milli Məclisə göndərmişəm ki, sən hansı ixtiyana, hansı vətəndaşlara icazə almısa, bu dövlət öz başına olmayanma götürüb sən əlilləri qanundan ləğv eləmişsən. Onlar da götürüb sorğunu bura göndəriblər. Sorğunu bura göndəriblər, gəlmişəm Cavid Əbdülqədirov, deyir ki, sənədlərini götür, gəl bura. Mən də gəlmişəm, qardaş, COVID-19 pasportu, mənim də xəstəliyim o olmaz. Qəbul eləmirlər. Göndərlər mənə məzələlə deyirlər ki, get əllərin bərpa mərkəzi. Əllər bərpa, ördəkilər zəng gəlir ki, bir dənə 142 zəng gəlir, gör ora COVID pasportu istəyir. Zəng eləyiblər, deyirlər, bəli, COVID pasportu tələb olunur. Məni baba belə fırladırlar. Buradan icbari tibbi sığortam, buradan da Sahil Babay. İkisi də məni incidirlər. Hansı haqqı? Yəni, cinayət məcəlisi 309-cu vəsifə səlahiyyətindən aşma maddələri ilə məni incidirlər bunlar. Deyib, 5 il niyə müalicə olunmamışsa? Mən də ki, elə bir əliliyimi alırdım, evdə müalicə olurdum. Niyə görə evdə müalicə olurdum? Orada spid xəstəliyidir, sifilisdir, zatdır. Hamısı bir yerdə yatır, köyünə binadır. Mən ona durub deyə bilmərəm ki, gəlb oturub mənim yanında çörək yemə. Mən necə olsuz ona deyə bilər. Ona görə evdə özüm iynə vurduğuma görə 30 ildir xəstəxanada yatıram. Özüm sistemimi vura bilirəm kəpəklə, iynəmi də vururam. Ona görə yatmamışam, evdə müalicə olunmuşam. Mazımı sürtürəm, hamısı qonşularım da şahiddir. Bana deyib, dərmanlarımı da göstərim sizə. Bana dərmanlarım da yazılıb. Bəxsir deyə bilərdik, göndərdiyim mərkəzi qətəyində bu işlə bağlı, orada qədirləməklə bağlı. Bir dəqiq üzr istəyirəm. Ora nə istəyir? Covid pasportu istəyir. Covid pasportu istəyir. Deyəcəm qəbul edilir siz orada. Yox, deyəcəm yox. Sənət almasa, bax sənətlərimi burada çağırıb. Sənətlərimi götürsün. Burada yazılmıyor ki. Özə burada görsüz bura baxın. Bəli, burada bax, yazılır ki, bir dəqiqə. Bir dəqiqə səbr elə, zəhmət olmasa, bir dəqiqə. Yazır ki, qəbulla bağlı gələcək təqdirdə tibbi sosial ekspertiza idarəsinə yaxınlaşmanız tövsiyə olunur. Tibbi sosial ekspertiza idarəsinə, bura nazirlikdir, sizi ora çağırıblar. Mən də sizə izahatımı verdim, bir dəqiqə görürsünüz. Gedək, ikidən sonra qəbul edirəm. Bir saniyə, bir dənə jurnalistlərin cavabı deyək. Sözümü deyim, bax, görsünüz dərmanı da yazın, nevrozam özüm, ağır nevrozam. Görsünüz psixologiski dərmanlar yazılıb mənə. Yəni, narkotik tərkibli şeylərdir. Burada qiyməti, ofşi, 80-90 manat pul tutur. İndi mən getmişəm sabunçu xəstələ, sabunçu xəstələsi qabul edir ki, biz bu belə xəstələ qabul eləmirik. Özlərinə qanun çıxarlar. Yəni, konstitusiyada da belə bir şey yoxdur. Ki, sən ambulator müalicə alınmasın, sonra bir sən gəlib stasyonlar yatmasın. Mən də ayağımdan yata bilmirəm. Yəni, elə bir ayağımda nəsə əlimdə gəzi, atır, vurur, ayağım atır. Bir arada ayağım tutuldu. 2 kilo nəsədə qaldıranda əlim qıc olur. Bunlar məni incidirlər, neçə vaxtı incidirlər. İndi bununla əlaqədar indi bir dəfə xəbərdə olub, yəni birdən-birə prezident apartının qabağını keçə bilmərəm və bir qurumları. İcbari tibbi sığortanın qabağında eləmişəm. Müalicəmi eləməsələr, birbaşa gedirik, jurnalistlərlə çağıran prama kerosinlə, benzinlə, gedirik prama prezident apartının qabağına. Özüm də ki, yenə də qeyd edirəm, blogger olduğuma görə bütün dünya çıxışlarını yaxşı bilirəm. Özüm də Avropa Şurasına, Avropa Komissarlığına hər yerə yazmışam ki, əgər mənim başıma nəsə bir oyun gəlsə, ölsəm, eləsəm, birbaşa bunun məsuliyyəti Putinə İlham Əliyevin ayağına yazılsın. Bunu özünüz də oxuyun. Avropa Şurası, John Biden-ə, hamısını eyni şey yazmışam. Xeyri yoxdur. İndi mən bilmirəm, çıxsın Sahil Babaya bir dənə öz sözünü də desin. İcbari tibbi
Bir sigortadan sizi karşılayan, kabul edilen... Yok, eləmədilər. Eləmədilər. 300 cinayet məclisi 309-cu maddəsinin köbutcasının pozulması. Vəzifə səlahiyyətini aşma, özündən qanun qəbul etmə və təxribatlar kimi, yəni məni və dövləti üstə qaldırmaq kimi bir şeylər. Eləməyiblər, heç biri də baxmayıblar. Özü də yəni baxmışsınız kanalı, üstə də göstəriblər. Ha, indi növbəti... Saat işi tamamda burada, deyirəm rəhbəri hiss edə bilər. Oldu. Rəhbəri kim rəhbəri? Hansı rəhbəri? Saat işi tamamda burada. Abid fasiləsindir. Bak, bunu bir ara gəlmişdim. Niyə eləmirdi? Sizə izahatı verdi ki, bu məsələ ilə bağlı siz tipi sosial ekspertizə verirsən, çağırıblar. Orada işimiz. Özür istəyirəm, edərsiniz. Malik Şərbətovlu, qəbul sektoru. Bir də azam, bunu verin mənə. Mələ bilirsin, işi tamamda gəlirsən bura. Bildim, bunu verin mənə. İşi tamamda gəlirsən, sizi qəbul etdirəcəm. Oldu, mələ. Bax, orada, burada kimsə görüb, COVID pasportu yazılıb burada. Ki COVID pasportu ilə qəbul eləyəcək. Yazılıb. Görsünüz yazılmıyor. Ama bunlar belə öz qanunları ilə işləyirlər. Bu da qardaş, and olsun Allah bu dövlətin işğalı deməkdir. Bu mənim hərbi biletimdir. Biləcəri komissarlığı 2007-ci ildə 62B ilə məni konservat eləyib. Yəni niqodn eləyib də. Nevrolozi bir də dəri xəstəliyi ilə çıxardıblar məni. Bu da mənim, bax, təzəlicəm. Var diaqnozum qoyulub. Nevroloji nevroloji sinir şey zədələnmələrin baş gicəllənmə, ürək genişlərinin yarımı nevroloji şeydir bu psixolojinin əlamətləridir. Və o qədər hamısı nə qədər sənədlərim var, bir nə qədər şeyim var. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.